Studiyamızın qonağı təhsil eksperti Rüfət Hüseynzadədir. Rüfət müəllim, xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Salam. Xoş gördük. Xanım, təşəkkürlər dəvət üçün. Xoş gördük hər ikinizi. Deməli, koronavirusla bağlı bəzi qrup və siniflər istisna olmaqla artıq bu ildən ənənəvi təhsilə keçmişik. Ümumiyyətlə, distant təhsil yoxsa ənənəvi təhsil sizcə? Burada yanaşma, indi faktiki təhsil nazirinin verdiyi qərar lokal şəkildə qərarlardır. Müəyyən yerlərdə təhsil, onlayn təhsil, müəyyən yerlərdə canlı təhsillə bağlıdır. Bütün dünyada isə bu yenə eyni şəkildədir. Mən düşünürəm ki, burada məsələ onlayn və ya canlı təhsildən daha çox içəri mahiyyəti ilə bağlıdır. Yəni, əsas məsələ, deməli, əsas məsələ bu deyilmiş. Əsas məsələ bu ona ilişib qalmamaq lazım deyə düşünürəm. Əsas məsələ içərdəki mahiyyəti ilə bağlıdır. Nədir o mahiyyət? Mahiyyət odur ki, dünya çox sürətlə internet trendlərində inkişaf eləyir. Data analitikası, süni intellekt, robototexnologiyalar, NFT-lər, metaverslər bu sahədə çox böyük inkişaf gedir və biz baxmamız lazımdır ki, biz o prosesin hansı hissəsindəyik, hansı nöqtəsindəyik. Onlayn və ya canlı sadəcə o yolda bizə dəstək olacaq proseslərdən biridir. Rədən, bax, biz uşaqları izlədik, gördük ki, onlarda müəyyən bir sahəyə maraq yaranıb. Demək ki, valideynlər, bağçada, məktəbdə uşaqları istədikləri qədər təsir edə bilirlər. Bəs necə edək ki, təhsil sahəsində də istədiyimiz nəticələri əldə edək? Yəni, bir fərd olaraq uşağın öz şəxsi marağında olsun ki, mən inkişaf edim, mən öyrənim, mən bilim. Gən etraf elə ki, bu əksəriyyətdə belə deyil. Biz uşaqlarımıza adətən məcbur edirik ki, sən bunu mütləq oxumalısan. Bəs uşaq necə, çox nadir uşaqlar olar ki, sevərəkdən, istəyərəkdən oxusun. Necə belə oxumağı sevgi ilə necə eləyə bilərik? Bu çox maraqlı sualdır. Burada əsas bacarıqlardan biri, müasir dünyamızda çox tələb olunan bacarıqlardan biri öyrənməyi öyrənməkdir. Yəni, necə öyrənmək lazım olduğunu bilməkdir. Birinci onu öyrənməkdir. Biz onu qaçırdırıq ki, biz onlara ingilis dilini, riyaziyyatı, Azərbaycan dilini məcburi öyrətməyə çalışmaqdan daha çox niyə öyrənməli olduğunu, necə öyrənməli olduğunu, bu prosesin necə baş verməli olduğunu, bunun onun, belə deyək də, 11 illik dönəmdə, davamında bakalavra gedib təhsil alacaqsa o dönəmdə öhdəliklərindən biri olduğunu ona ifadə eləməkdir. Bəs bunu başa düşməyəndə nə etsinlər? Burada məsələ... Uşaq sadəcə oxumur. Uşaq oxumur da, o qədər ilə valideynlər var ki, şikayət edirlər. Burada məncə o düzgün kommunikasiyanın qurulması və prosesin ona sevdirilməsidir. İstənilən halda, əgər o xoşlamırsa və ya istəmirsə, baskı ilə alınan effekt çox aşağı effekt olacaq. Ümumiyyətlə olmur. Mən evdə uşağa deyirəm ki, daim uşağına Fatihan oxumalısan. Deyir ki, o da müəllimə deyir, yəqin ki, xəstədir, koronadır. Deyir, yəqin ki, deyir, gəlməyəcək, şübhələnib uşaq. Bu səbəbdən dərs olmağa ehtiyac yoxdur. Düşünür ki, müəllim bəlkə gəlməyəcək, ona görə oxumayacaq. Deməli, uşaq gəlsin, müəllim gəlib gəlməyəcək. O təmbəliyi İstəyirəm ki, o elmin hansı mərhəldə olduğunu izah edəsiniz və biz haradayıq indi? Burada Nigar xanımın dediyinə bağlı bir düzəliş edəyim ki, orada məsələni şəxslərə və ya həmin dərsə bağlayanda, bu tip məsələsin o dayınız oğlunun halda yaşanan kimi sorunlar yaşamaq olur. Amma burada məsələni onu bitirdikdə nə olacaq, o bilgini öyrənmək ona gələcəkdə nələr qazandıracaq və ya hansı yöndə ona faydalı olacaq, onun marağı ilə o tədrisi birləşdirsələr, onda uşaqda oxumağa maraq olar. Sizin sualınıza gəldikdə isə dünyanın gəldiyi nöqtə odur ki, dünya artıq dijital sənətə yönəlib. Robotlar həyatımızda müxtəlif sahələrdə çox ciddi yer almağa başlayıb və 2030-lara doğru, yəni bu il məktəb həyatına başlayan, keçən il məktəb həyatına başlayan məktəblərimiz artıq məktəb bitirəndə robotların sənayinin bir çox sahəsində olacağı gözlənilir. Yəni ehtimal budur ki, robotun edə biləcəyi hər şeyi robot eləyəcək. Yəni, bununla bağlı əslində bizim görüntülərimizdə var, indi ekranda birazdan canlanacaq. Yəni, süni intellekt hara çatıb, elm hansı mərhələdə istəyirəm ki, elə real nümunələri bizə göstərəsiniz. Burada, indi əgər biz ekranda da canlanacaq. Görməyə başlasaq, məsələn, robotlar artıq müxtəlif fiziki hərəkətlər etməyə başlayıblar. Sənayədə tətbiq onsuz da var idi. İndi, məsələn, burada biz birlikdə izləyə də bilərik. Məsələn, burada Boston Dynamics dünyanın ən güclü robot texnologiya şirkətlərindən biridir. Onlar artıq müxtəlif maniyələri, bu əksərən hərbiçilərin qət etdiyi tərzi maniyələrdir və ya idmançıların. Ağır bir maniyələrdir. Müəyyən fiziki maniyələrdir, burada müəyyən hərəkətlər olur. İndi burada gördüyünüz bu maniyələrdə.
Yəni 2021 etibarilə dünya robot sənayesi bura gəlibdir. Və burada artım çox sürətlə gedir. Çünki çox... O qədər ciddi, maraqlıdır ki, həqiqətən. Çox ciddi komandalar bunun üstündə çalışırlar. Səliqəli şəkildə icra edir. Çox səliqəli və çox nizamlı şəkildə dəqiq tapşırıqları icra edirlər. Və orada hətta bir çevrilmə hərəkəti eləməli. İndi burada bir geriyə çevrilmə də o, bir, çox ciddi bir idmançıların etdiyi bir hərəkəti də eləyəcəklər hər ikisi. Yəni bu ilə etibarilə gəldikləri nöqtə budur ki, biz razılaşarıq ki, bizim izləyicilərimiz daxil, mən daxil bir çoxumuza bu fizik hərəkətlərin bir çoxu çətin olar. Və artıq robotlar 2000 bu ilə etibarilə bunları öyrəniblər. Və gələcəyə doğru daha da artımı gözlənir ki, bunlar artıq bir çox, məsələn, operatorlarla bağlı, müəyyən sürücülərlə bağlı, onsuz da bu Tesla şirkətində müxtəlif çalışmalar gedir, onların bazar dəyəri onsuz gedə-gedə art-arta gedir. Müxtəlif sənayelərdə o robotlar çox geniş yayılıb və insan əməyini əvəzləyəcək, həm də burada artıq yorulma faktoru yoxdur. Məsələn, insanlar 8 saatlıq çalışmadan sonra, 10 saatlıq çalışmadan sonra yorulur, effektivliyi azalır. 24 saatlıq iş rejimi mümkün olacaq. 24 saatlıq iş rejimi, hər hansı bir dayanma, məsələn, Amazon öz ambarlarında robotları istifadə eləməyə başlayıb və özləri proses boyunda, belə deyək, enerji alırlar, başqa bir batareya və ya çarja ehtiyacları yoxdur. Enerjilərin yeniləyirlər və sənayi bu proses davam edir. Burada artıq orada olan minlərlə anbar işçisi işindən oldu. Və çoxları düşünür ki, artıq robotlaşma prosesi gedir. Mənim də həyatım rahat olacaqdır, nə ehtiyac var. Amma heç kim düşünmür ki, niyə mən onu yaradan olmayayım? Biz bu müasir telefonlardan, planşetlərdən istifadə edirik. Elə bilirik ki, müasiri müəyyən qədər. Amma düşünmürük ki, biz heç nə eləməmişik. Sadəcə hazır versiyanı idarə edirik. Bu çox maraqlı niyansdır ki, biz bizə veriləni sadəcə istifadə edirik. Tüketici nöqtəsindəyik. Biz burada insanın iki önəmli nöqtədə olacağı gözlənilir. Birisinin dediyiniz kimi yeni məhsulları, yeni trendləri istehsal edən, bir də bunun analitika və analiz tərəfində olan, hansılar ki, o yeni yaranmış məlumatları, yeni yaranmış məhsulları, yeni yaranmış trendləri analiz edib, necə həyatımıza tətbiq edə biləcəyimizi, necə istifadə edə biləcəyimizi, necə faydalanacağımızı gözləyir. Biz bu nöqtədə çalışmamız lazımdır ki, biz özümüz, bacardığımız qədər və bizim yeni yetişən gənclərimiz və övladlarımız o yeni trendlərin formalaşmasında iştirak eləsinlər. Yəni, biz elektrik enerjisi işləyən maşını və ona hər hansı bir detalı verə biləcək övladlarımız varmı? O prosesi, o sxemlərin yazılmasına iştirak edəcək bizim gənclərimiz varmı? Biz bu yöndə düşünməmiz və çalışmamız lazımdır. Təhsil onlayn olar, yoxsa canlı olar, bu işin çox kiçik mikro detalıdır. Amma indi onlayn platforma... Yəni, səhv yerə köklənmişik. Məncə, hədəfləndiyimiz məsələ səhvdir. Hədəfləndiyimiz məsələ olmalıdır ki, dünya elmi, dünya sənayesi indi hara gedir və biz necə o yolda ola bilərik, o qatara qoşula bilərik. Bax, sözünüzə qüvvət, Nigar da bəzən olur, hansısa bir film izləyirik, nəyisə izləyirik. Orada dünyasını dəyişən aktoru və yaxud da ki, ifaçını görəndə deyir ki, əfsar olsun ki, bizim aramızda dəyir. Amma süni intellekt bugünkü gündə dünyasını dəyişən aktorları belə müasir filmlərə gətirmə qabiliyyətinə malikdir. Bununla bağlı görüntümüz var, o da yayınlansa paralel şərh edər deyəsində. İstərdim ki, o məqama toxunaq. Çox maraqlı görüntüdür. Bu, Türkiyədəki banklardan birinin reklamda istifadə etdiyi bir məhsuldur. Kemal Sunal istifadə edirlər. Deepfake texnologiyası ilə onun səsini və simasını tam bənzədərək burada o şəkildə onu canlandırıblar. İlkin baxanlar düşünüb ki, sadəcə onun digər filmlərdən olan səs kəsidir. Və yaxud da ki, bənzər kimsə tapıblar. Bənzər kimsə burada əsas məsələlərdən biri səsin də birə-bir oxşar olması olub. Amma arxada baş verən texnologiya nədir? Süni intellektdə onun bir neçə filmini öyrədirlər, dinlədirlər. Süni intellektdə. Süni intellekt onun digər sözləri necə deyəcəyini təxmin edir və ona uyğun danışmağa başlayır. Yəni, burada əslində o Kemal Sunal o 80-90-cı illərdə çəkilmiş filmlərində danışdığı tərzdə süni intellekt hər hansı bir mətni oxuya bilir. Bunun çox bu tip belə şirin videolarda istifadəsi var. Bir də bu çox qorxulu tərəfi var ki, siz danışmadığınız şeyi sizin səsiniz vasitəsilə deyə bilərlər. Siz olmadığınız video görüntüdə sizin olma ehtimalınız yaranır və... Qorxulu tərəfləri daha ciddidir. Deepfake-in qorxulu tərəfləri də var. Bu deepfake texnologiyasıdır, bunun qorxulu tərəfləri də var. Amma çox yaxşı günümüzdə istifadə oluna biləcək. Yəni, həm mənfi, həm müsbət tərəfini tapmaq olur. Bu, eyni barıta bənzir. Yəni, məsələn, barıtın kəşfi zamanı dağları yarıb, yol açmaq məqsədilə. Amma sonradan insanlar onu müxtəlif məqsədlərə apardılar. İndi deepfake-də də, bəli, eyni texnologiyadır.
Yəni, əslində bu süni intellektin gəlib çıxdığı bir nəticədir. Və nəzərə almaq lazımdır ki, il 2021-dir və bu günümüzdə gəlib çatıblar və o sənayeyə çoxlu ciddi yatırımlar edilir, milyardlarla yatırımlar edilir və önümüzdəki dövrlərdə daha sürətli, çünki daha çox bilgili və güclü insan, elm nöqtədə güclü insan o sahəyə fokuslanıb, daha çox prosesin içindədirlər. Bu, amma həm də bizim gənclərə bir işarətdir ki, dünyanın çox potensiallı insanlara ehtiyacı var. Potensiallı insanlara. Mən istəyərdim ki, sonda sizin bir tövsiyənizi eşidək. Biz nə idi? Elm inkişaf edib, görün hansı bir mərhəliyə çatıb. Deyir, müasir aləmdə hər şey qısa və tez olmalıdır. Qısa müddət ərzində, yəni, onlara nə deyə bilərsiniz? Qısa müddətdə onlayn platformalar, Coursera, edX, Khan Academy tipli onlayn platformalar bütün fənlər və bütün məlumatlarla bağlı databazlara sahibdir. Sadəcə biz övladlarımıza və özümüzə maraqlanan sahəni və ya sahələri müəyyənləşdirib, onları çox rahat onlayn platformalar vasitəsilə inkişaf etdirə bilərik və burada çox minimal və hətta ödənişsiz məbləğlərdən söhbət gedir. Yəni, oturub pandemiyanın bitməsini gözləməyə ehtiyac yoxdur. Çünki yeni normal budur. Yəni, əyani və ya distant təhsildən daha önəmli məsələ odur ki, oxumaq lazımdır. Oxumaq lazımdır, elm görün, hansı mərhəliyə çatır. Distant olmasının heç bir əhəmiyyəti yoxdur. Dünya bizi gözləmir. Yəni, dünya sürəti ilə davam eləyir. Biz o sürətdə ayaq uydurmamız lazımdır. Əslində, o süni intellektin çatdığı mərhələ var. Yəni, aparıcılar belə hətta görünüşünü dəyişmədi. İllər boyu efir apara bilərlər, o nitqini və görünüşünü təkrar edəcək. Nə düşünürsən? Yəni, illərlə aparıcı eyni simada efirdə qala bilər. Rüfət mənim, biz sizə təşəkkürümüzü bildirik. Çox xoş oldu, dəvət edirsiniz. Bizdən bərabər oldu. Əslində, bu dərin bir sahədir, geniş bir sahədir. Əfsuslar olsun ki, biz onun müəyyən bir tərəflərinə toxundu. Minnətdarıq sizə. Hər ikinizə minnətdarıq.